Salam Ölük. Ha, biraz açığı soyuldum. Yani benim nesel yadımdan çıksa telefonda bakacağım. Çok vecime deyil açığı. Yani bunu... bunu çok səhv kimi kabul eləmin, çok xahiş edirəm. Mən bura bugün çıkmam çok gözlənilməz oldu. Ümumiyyətlə, hayat özü gözlənilməzliklərlə doludur. Gözlənilməz suallar, gözlənilməz cavablar. Bu yaxınlarda bir köhnə tanışım kızı görmüşəm. Çoxdan da görüşmürük. Dedim, nə işlə məşğulsan, nə işləyirsən? Dedi, ər çörəyi yeyirəm. Dedim, sən ərə getmişdin ki? Dedi, öz ərim deyil. Ümumiyyətlə, bu ər çörəyi çox fərqli çörəkdir. Var zavod çörəyi, var təndir çörəyi, var ər çörəyi. Ümumiyyətlə, son vaxtlar mən belə qərara gəlmişəm ki, qızlar ömürləri boyu pekarlı həsrəti ilə yaşayırlar. Yəni, axırda ər çörəyi. Bir dostum var idi, bu da ər çörəyini tək evdəki yoldaşına yedizdirmirdi. Kənara da yedizdirirdi. Dedim ki, niyə belə edirsən? Dedi, çörək çoxdur, qalır kiflənir, deyirəm, israf olmaz. Ümumiyyətlə, bu gözlənilməz suallar, gözlənilməz cavablar mənim həyatımda çoxdur. Bir dostum var, bu yaxında görüşmüşəm ondan. Bu rayonda qalır, Bakıdan çox uzaq bir rayonda qalır. Bir dəfə Bakıda internetlə bir qızla tanış olub, nəsə, xanım bunu evə dəvət edib. Qardaş o boyda 6 saatlik yolu basa-basa gəlib, gecə xanımın evinə. Hə, deyir, gəldim xanımın evinə, biraz söhbətdən sonra aydın oldu ki, bu xanım deyil. Dedim, bəs neyin edin? Deyir, ta o boyda yol gəlmişdim. Ümumiyyətlə, yer deyirəm, bu gözlənilməzliklər çoxdur mənim həyatımda. Mən özüm aktyoram və seriallarda oynadığım rollara görə yaxınlaşıb çox qəribə suallar verirlər. Bir dəfə küçədəyəm bir qardaş yaxınlaşı, deyir ki, qaqa, sən aktyorsan? Dedim, hə, dedi, hansı aktyor? Ümumiyyətlə, belə danışdığımız şeylərin, danışdığımız mövzuların içində gördüyünüz kimi sevgi çoxdur, sevgi. Sevgi nədən yaranır? Heç fikirləşmişsiniz insan insanı görəndə niyə ondan xoş gəlir? Ya elmi tərəfi var, biz tərləyəndə feromonlar ifraz olunur bizdən. Kişidə də, qadında da. Kişi ilə qadının feromonları üst-üstə düşəndə biz bir-birimizdən xoşallanırıq. Qardaş tərləyir, çıxır və avtobusda, antiprespirant zad da vurmuyor. Qaqam bir dənə feromon pis götürdün mən zad. Feromon hormonundan başqa bir də oksitosin hormonu var. Çox elmiyəm bugün, qəbul edirəm amma. Oksitosin hormonu xoşallanmağı yox, bağlılığı artırır. Yəni, belə izah edeyim. Soruşanda deyirsən ki, qaqa, fırrandığımdır. Bu feromondur. Şəklini mamava göstərsənsə, bu oksitosindir. Hə, belə bir fərqlər var. Ümumiyyətlə, sevgi aid olmaq istəyir. Gələk, sən kiməsə aid olasan. O da sənə aid olsun. Bugünlərdə fikirləşdim ki, İnsan ümumiyyətlə kimə aiddir? Necə tapmaq olar ki, insan kimə aiddir? Və belə bir cümlələr gəldi ağlama. Qərara gəldim ki, kimin sözü ilə altdan finka geyinirsənsə, ona aidsən. Kimin boğazından kəsib küsədəkilərə yedizdirirsənsə, ona aidsən. Levi telefonu kimdən gizlədirsənsə, ona aidsən. Yəni, həyat belədir. Çox kədərləndir siz. Levi telefonunuza tutmamısınız? Yox. Son dönəmdə ümumiyyətlə bizim qulağımız virus sözünü və s. çox eşitdi. Bir də mutasiya sözü eşitməyə başladıq son vaxtlar. Mutasiya uğruyub virus. Yəni mutasiya bizə o qədər yad söz deyil. Biz mutasiya prosesini xalq olaraq çox keçirik, yəni görürük. Məsəl üçün, evlənəndən sonra, qaynana 3 aydan sonra mutasiya uğruyub olur yoldaşımın anası. Qəbul edirsiniz bunu? Əzizim mutasiya uğruyur, olur evdəki. Telefonundakı nara evlənəndən sonra mutasiya uğruyur, olur Tofiq Matariz. Ümumiyyətlə, sevib tanış olanlar müxtəlif yerlərdə tanış ola bilərlər. Amma bu müharibə dövründə ən çox tanışdığı mən bizi sarda gördüm. Paşinyanın səhifəsində. Biz xalq olaraq oturmuşduq Paşinyanın səhifəsinə.
Ham oradaydı. Özüm şəxsən komment tutuzdurmuş ham orada. Şu alınan gün yazmıştım ki, çıxanda işığı qazı söndürün, pul yazmasın. Özü tutdu bu komment. Paşinyan səhifəsində hamı var idi və hamı hər işlə məşğul idi Paşkin səhifəsində. Xalaoğlu orada aşmış maşın satdı. Özüm Coradildən 2 sot torpaq aldım. Bir qızla danışırdım, dedim sən söyüş söyənsən, dedi ancaq Paşinyanın səhifəsində. Dedim halalımsan. Gəlin bu belə şən notlarla sağollaşaq. Öpürəm.